Ermənistan 30 il müddətində işğal altında saxladığı torpaqlarımızda ərazilərimizi minalayıb. İşğalçı ölkənin minalanmış ərazilərin xəritələrini Azərbaycana hələ də təhvil verməməsi bu ərazilərin təmizlənməsi prosesini çətinləşdirir. Xəritələrin bizdə olmaması bu ərazilərdə həm hərbçilərimiz, həm də mülki vətəndaşlarımız üçün ciddi təhlükə yaradır. Əslində bu minalar beynəlxalq konvensiyalarla qadağan olunmuş silahlar sinifinə aid olunur. Piyadə əleyhinə minalardan söhbət gedir. Mülki əhalimizi 2 yaşında körpəni atəşə tutan Ermənistandan durub mina əleyhinə konvensiyanın yerini yetirəcəyini gözləmək təbii ki, absurd idi. Məsələyə beynəlxalq hüquq rakursundan baxanda deyə bilərik ki, Ottawa konvensiyası, Brüssel bəyannaməsi və Birləşmiş Millətlər Təşkilatının Baş Assambleyasının 5145 saylı qətnaməsi piyada əleyhinə minaların istehsalını, onların saxlanılmasını, tədbiqini qadağan edir. Azərbaycan ordusunun işğaldan azad etdiyi ərazi heç də balaca deyil. Bu ərazilərdə yerləşən mina sahələri həddindən artıq çoxdur. Ekspertlərin fikrincə, mina sahələrinin təmizlənməsi kifayət qədər təhlükəli, çətin və mürəkkəb prosesdir. Bu xəritələr hələ indiyə qədər Azərbaycan tərəfinə təhvil verilməyib. Bu xəritələr var. Biz hələ də ümid edirik ki, Ermənistan tərəfi bu məsələlərdə insanların həyatını itirməsinə qarşı əlində olan heç olmasa sənədlər Azərbaycan tərəfinə verəcək və bu mina təmizləmə prosesini biraz sürətləndirəcək. Ermənistan Respublikası ərazilərin minalanması ilə bağlı xəritələri Azərbaycana təqdim etsə, burada Azərbaycan tərəfinin işi böyük ölçüdə yüngülləşər. Çünki burada mexaniki maşınlardan istifadə olunmaqla yanaşı, insan əməyindən də istifadə olunur, insan təfəkkürlə istifadə olunur və ərazinin coğrafi reliefini nəzərə alsaq, burada bütün ərazilər düzənlik deyil, dağlıq, dərələr çoxdur bu ərazidə, ona görə də burada bədbəxt hadisələr baş verir. Ermənistan minalı ərazilərin xəritəsini verməkdən imtina etdiyinə görə təmizləmə prosesində Azərbaycan öz bacarığına, tərəfdaşların köməyinə və dünya təcrübəsinə əsaslanır. Ermənistanın bu xəritələri verməməsi nəyə gətirib çıxarır? İtkilərimiz artır, mülki və ya hərbiçilər arasında. Mina təmizləmə prosesinin belə deyək, ümumi müddətini tutaq ki 10-20% artırır. Bu demək deyil ki, biz minanı erməni xəritəni verməyəcəksə bu minalar təmizlənməyəcək. 10 noyabr bəyanatından sonra Rusiya sülh məramlılarından biri də bu minalara düşüb öz həyatını itirmişdir və burada Rusiya tərəfinin də marağındadır ki, minalanmış ərazilərlə bağlı xəritələr Azərbaycan tərəfinə təqdim olunsun. Çünki Rusiyalı sülh məramlılar da bölgədə təhlükə və risk altındadırlar. İşğaldan azad edilən ərazilərin minalardan təmizlənməsi böyük qayıdış prosesində ilk və zəruri addımdır. Qarabağa qayıdış bu problemin tez və keyfiyyətli həllindən asılıdır. Dövlət hazırda əlindən gələn hər bir işi görür ki, bu proseslər ən qısa müddətdə başa çatsın. Çünki həmin ərazilərə mülki əhalinin tez bir zamanda qaytarılması Azərbaycanın bütün maraqlarına tam həcmdə cavab verir. Beynəlxalq təşkilatların əsas fəaliyyəti beynəlxalq hüququn tələblərindən irəli gələn vəzifələrin icrası olduğu üçün burada Ermənistan tərəfinə təzyiq göstərə bilər. Eyni zamanda Rusiya tərəfi də Ermənistana təzyiq göstərə bilər ki, minalanmış xəritələrlə bağlı Azərbaycana təqdimat həyata keçirilsin və düşünmürəm ki, Ermənistan tərəfi bu tələb qarşısında hər hansısa bir argument səsləndirə bilər. Ekspertlərin fikrincə, dünya təcrübəsində də bu məsələ heç də ürəkaçan deyil. Dünyanın bir çox münaqişə zonalarında insanlar mina təhlükəsi ilə qarşı-qarşıyadır. Dünya təcrübəsində minadan əziyyət çəkən dövlətlərin siyasına Əfqanistan başçılıq edir. Üstündən 41 il keçməsinə baxmayaraq, Əfqanistanda hər ay 150 nəfər minadan əziyyət çəkir. Hər ay orta statistik rəqəmi deyirəm. 2015-ci ildə Mozambik 22 il təmizləmədən sonra minalardan azad olunduğunu açıqlayıb. Ondan sonra heç bir dövlət açıqlamayıb. Halbuki hazırda Laos, Kamboca, Vietnam, Əfqanistanı zaten dedim. Suriya, Liviya bəlli. Bosniya-Herseqovinanın özündə bugün minalar tapılır. Beynəlxalq təcrübəyə nəzər salanda deyə bilərik ki, bu məsələ çox mürəkkəbdir və bu tipli müharibə sonrası, post-müharibə dövründə minalanmış ərazilərlə bağlı hələ müsbət hər hansısa bir addım atılmayıb indiyə kimi, amma düşünürəm ki, Ermənistan tərəfinə Azərbaycanın vətən müharibəsində uğurlu qələbəsi və Ermənistanın kapitulyasiya imza atması Ermənistanı bu cür addımlara
vadar edəcək. Odur ki, vətəndaşlarımız da məsələ ilə bağlı rəsmi orqanların çağırışlarına əməl etməlidir. O yerləri ziyarət etməkdən çəkinməlidirlər. Azərbaycan dövləti mina təmizləmə işlərinin ən qısa müddətdə yekunlaşması və əhalinin ata-baba yurdlarına qayıtması üçün əlindən gələni edir. Bizə isə intizamlı olmaq düşür.